Azərbaycan musiqi tarixində 100-dən artıq mahnı və romans müəllifi kimi tanınan Tofiq Bakıxanov. Bəstəkarın zəngin yaradıcılıq yolu ona həsr olunan görüşdə bir daha öz əksini tapdı. Xalq artisti Tofiq Bakıxanov çoxşaxəli yaradıcılığı barədə məlumat verdi. Xarici ölkələrə səfərləri və layiq görüldüyü mükafatların tarixçəsindən danışdı. Ömrünü sənətə həsr edən görkəmli bəstəkar illərinin hədər getmədiyini vurğuladı. Ümumili liderin yaradıcı insanlara münasibətindən söz açdı. Bildirdi ki, ulu öndər sənət adamlarının əsas ilham mənbəyinin onun sənətinə verilən dəyər olduğunu gözəl anlayırdı. Ona görə də belə şəxsiyyətləri daim diqqət mərkəzində saxlayırdı ki, məhsuldarlıqlarını artırsınlar. Azərbaycanın görkəmli bəstəkarı 19 xarici ölkəyə səfər edib 36 dəfə mükafata layiq görülüb. Hər səfərindən sonra da ulu öndərlə görüşüb təəssüratlarını bölüşüblər. Tofiq Bakıxanovun mədəniyyətimiz layihəsinin bu dəfəki qonağı seçilməsi də elə onun Azərbaycan musiqi sənətinin inkişafına verdiyi töhfələr və ümumilli liderin yaradıcılığına hörmətlə yanaşdığı sənətkarlardan biri olması ilə əlaqədar idi. Layihənin məqsədi Ulu Öndər Heydər Əliyevin bizim mədəniyyətimizə qayğısından və ümumilikdə hakimiyyət illərində mədəniyyət xadimləri ilə sıx əlaqəsindən söhbət açaraq gənclərin maarifləndirilməsinə nail olmaqdır və həmçinin bu layihə çərçivəsində biz mövcud mədəniyyət sahələrinin, yaradıcı, kreativ industriyanın gələcəyə baxışını da sərgiləyirik. Gənclərin və həmin mövzu ilə adiyyatı olan görkəmli sənətkarların interaktiv müzakirəni təşkil edirik. Görüş çərçivəsində Azərbaycan bəstəkarlarının yaradıcılığında Heydər Əliyev fenomeni və Azərbaycan bəstəkarlıq sənətinin qorunması, ötürülməsi, tədqiqi və təbliğində gənc nəslin rolu mövzularında müzakirələr aparıldı. Gənc istedadlı musiqiçilərin təqdimatında səsləndirilən Azərbaycan bəstəkarlarının məşhur əsərləri tədbirə xüsusi rəng qatdı. Fəridə İsmayılova, Kamran İsayev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.